Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. ABŞ Rusiya Federasiyasının sıfırdan çıxarılmasını dəstəkləməkdə davam edir. Bu açıqlama ilə ABŞ'ın Maliyyə Naziri Janet Yellen çıxış edib. O, Rusiyaya əlavə maliyyə təzyiqlərinin ediləcəyinin də anonsunu verib. ABŞ ve onun böyük yedilikdəki tərəfdaşları lazım gələrsə Rusiyaya əlavə maliyyə təzyiq edəcək. Rusiya Türkiyənin Qara Dəniz donanmasında qeydiyyatda olmayan Rus gəmilərinin Bosfor ve Dardanel boğazlarından keçməməsinə dair tələbini qəbul edib. Milli Azapaya istinadən bildirir ki, bu barədə Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. O, həmçinin əlavə edib ki, Türkiyə münaqişədə tərəf tutmağa məcbur deyil.